Növbəti ən önəmli faktorlardan biri də özgüvəndir. Dostum, sən günü bugünkü gündən özünə güvənməlisən. Sən güvənməlisən ki, dil öyrənmək o qədər də çətin bir proses deyil. Mən sənə öz hekayəmi danışmışam. Mən məktəb zamanı özümü inandırmışdım ki, heç vaxt ingiliscə danışa bilməyəcəm. Nəinki özüm, ətrafımdakı insanlar da düşündü ki, Aslan heç vaxt ingiliscə danışa bilməyəcək. Amma bugün mən şəxsi və peşəkar həyatımda müxtəlif dillərdən istifadə edirəm. Məktəb zamanı özümə güvənmirdim. Düşünürdüm ki, mənim istedadım yoxdur. Dil öyrənmək üçün istedad lazımdır. Amma fərqli dilləri öyrəndikdən sonra, fərqli poliglotlarla tanış olduqdan sonra, fərqli situasiyalarda olduqdan sonra anladım ki, dil öyrənmək üçün istedad lazım deyil. Və istənilən sahədə özümüzə güvəndiyimiz zaman biz artıq sürətli şəkildə inkişaf edə bilərik. Buna görə səndən xahiş edirəm. Zəhmət olmasa, bugünkü gündən artıq özünə inanmağa başla və özünə güvənməyə başla. Sənə bir misal çəkim. 60-cı illərdə bir qaçış uzmanı iddia edir ki, o 100 metrlik qaçışı 10 saniyə altında qaça biləcək. Bunu eşidən həkimlər, peşəkar idmançılar düşünür ki, bu mümkün deyil. Hətta həminki qaçış uzmanına deyirlər ki, bu mümkün olmayacaq, sən bunu eləsən, sənin ürəyin dayana bilər. Qaçış uzmanı onlara qulaq asmır. Əlbəttə, bu iddianı etdikdən sonra evə gedib gecə-gündüz idman eləməyə başlayır. Gecə-gündüz öz yeməyinə fikir verir, sağlamlığına fikir verir, istirahatına fikir verir, idmanına fikir verir ki, o etdiyi iddianı həyata keçirsin. Artıq üstündən müəyyən bir zaman keçdikdən sonra qaçış uzmanı 100 metrlik qaçışı 10 saniyə altında qaçmağı bacarır. Həkimlərin, uzmanların inanmadığını həyata keçirir. Burada maraqlı nüans bilirsən hansıdır? Qaçış uzmanı rekordu qırdıqdan sonra 3 ay ərzində 10 nəfər eyni rekordu qırmağı bacarır. Nəyə görə bilirsən? Artıq həminki 10 şəxs inanır ki, bu mümkündür. İllərdir mümkün olmayan şeyi, artıq 11 qaçış uzmanı bunu bacarır və burada ən əsas faktor məhz birinci qaçış uzmanlığı etdiyidir. O, öz adını və imzasını tarixə yazır. Buna görə istənilən mövzuda, dinlər mövzusunda, istənilən fəaliyyətdə özümüzə inanmaq, özümüzə güvənmək çox önəmlidir. Dostum, istənilən dili öyrənmək üçün vaxt lazımdır. Əlbəttə ki, biz ingilis dilini, ispan dilini, fransız dilini bir həftə, iki həftəyə öyrənə bilmərik. İstənilən dili danışıq səviyyəsinə gətirib çıxarmaq üçün ən azından bir 6 ay, 7 ay, 8 ay gündəlik doğru metodikalarla, doğru vəsaitlərlə praktika eləmək lazımdır. Buna görə 7-8 ay həvəsli şəkildə praktika eləmək o qədər də asan gəlmir bizə. Mütləq şəkildə 7-8 ay ərzində özümüzü motivə etməyi, özümüzü həvəsləndirməyi bacarmalıyıq. Həvəsimiz düşdüyü zaman biz o həvəsi qaldırmağı bacarmalıyıq. Biz normal insanlarıq, hamımız, mən də, sən də, dostlarımız da həvəsdən düşə bilər. Amma əlbəttə ki, biz həvəsimizi qaldıra bilərik. Mənim burada istifadə etdiyim bir texnika var. Həmin ki, texnikanı bugün səndən paylaşmağa çalışacağım ki, sən də məktəbdə, universitetdə hazırlaşdığın zaman, dərslərini oxuduğun zaman, ingilis dilini və ya hər hansı bir dili öyrəndiyin zaman həmin ki, texnikanı istifadə edəsən. Həmin ki, texnikanın adı gamification texnikasıdır. Gamification game sözündən gəlir, yəni oyun sözündən gəlir. Mən dil öyrəndiyim zaman həmişə bu texnikanı istifadə etməyə çalışıram. Dil öyrəndiyim zaman hər şeyi oyuna çevirməyə çalışıram. Nəyə görə? Biz oynadığımız zaman əylənirik. Əyləndiyimiz zaman isə ki, bizim motivasiyamız düşmür və əyləndiyimiz zaman heç fərqinə varmadan 5 saat, 6 saat, hətta 10 saat hər hansı bir fəaliyyətlə məşğul olmağa başlayırıq. Yaxşı, bu gamification konsepti nə deməkdir? Demək ki, mən sıfırdan bir dil öyrənməyə başlayıram və özümə bir növ oyun hazırlayıram. Birinci səviyyə, ikinci səviyyə, üçüncü səviyyə. Necə ki, kompüter oyunları. Düzdür, kompüter oyunlarında fərqli səviyyələr var və hər dəfə biz fərqli səviyyələri keçdiyimiz zaman həvəslənirik, motivasiyamız artır və həminki oyun bizim üçün daha da maraqlı olur. Məsələn, mən bugün Yapon dilini öyrənəcəmsə, özümə hədəf qoyuram ki, 2 həftə ərzində mən 100 ən tez-tez istifadə olunan ifadələri öyrənməliyəm. 2 həftəyə mən bunu bacarsam, özümü mükafatlandırıram. Mükafatım ola bilər ki, özümə ən sevdiyim burgeri alacaq, düzdür? Mən yemək yeməyi sevirəm və mükafatım da əlbəttə ki, yeməklə bağlı olur, çünki bu məni motivə eləyir. Buna görə də sən də özünə görə hədiyəni seç ki, balaca hədiyələrdən başlayıb yüksəyə doğru gedə bilərsən, özünə uyğun hədiyələri seç ki, o səni motivə eləsin. Birinci mənim səviyyəm artıq 100 ifadə öyrənmək və bir burgerdir. İkinci mərhələ isə ki, artıq 300 ifadə öyrənməkdir.
Və digər bir hədiyəm, əlbəttə ki, nədir? Yeməklə bağlıdır, bir pizza qonaqlığıdır özümə. Və ikinci mərhələni keçdiyim zaman artıq mən mükafatlandırıram özümü və özümə pizza alıram. Növbəti addım ola bilər ki, mən dostum John'la öyrəndiyim bu 300 ifadəni danışığımda istifadə eləyəcəm. Bir həftə dayanmadan hər gün John'la 10 dəqiqə, 15 dəqiqə Yapon dilində və ya öyrəndiyim bir dildə danışacağım. Və onun mükafatı mənim üçün daha fərqli ola bilər. Buna görə sən də özün üçün bir dil öyrəndiyin zaman, imtihanlara hazırlaşdığın zaman və ya hər hansı bir dərsi oxuduğun zaman özünə bir oyun qura bilərsən. Məhz həminki oyun sayəsində sənin motivasiyan arta bilər, həminki hədiyələr sayəsində sənin motivasiyan arta bilər. Mən o 100 sözü öyrənmədən heç cür burger yeməyə getmirəm, 300 söz öyrənmədən heç cür pizza yeməyə getmirəm. Nəyə görə? Çünki mən özümə söz vermişəm ki, sırf 2 həftə sonra burger yeməyə gedəcəm. Dediyim kimi, hədiyələr fərqli ola bilər və elə hədiyələri seçməlisən ki, o hədiyələr məhz səni motivə eləsin. Belə dostum, motivasiya çox önəmlidir. Çalış hər gün özünü kiçik də olsa mükafatlandır ki, motivasiyan artsın və 7-8 ay durmadan ingilis dilini və ya hər hansı bir dili praktik eləyəsən. Digər bir faktor dostum, düşüncə tərzidir. Universitetdə oxuduğum zaman qarşıma çıxan çətinliklərdən qorxurdum və işlərimi dayandırırdım. Qarşıma hər dəfə bir çətinlik çıxdığı zaman mən qaçıb başqa işlərlə məşğul olurdum. Düşünürdüm ki, həyat belədir də, bir çətinlik çıxır, mən artıq həminki fəaliyyəti dayandırıram və digər fəaliyyətlərlə məşğul olmağa başlayıram. Məsələn, ispan dilini öyrənirəm, artıq ispan dili müəyyən səviyyədə artıq çətinləşməyə başlayır. Həminki səviyyədə dayandırıb italyan dilini öyrənməyə başlayırdım. İtalyan dilini də orta səviyyədə dayandırıb fransız dilinə keçməyə başlayırdım. Amma əlbəttə ki, bu yanlış bir metodikadır. Universitet vaxtı məşhur boksçu Məhəmməd Əlinin fəlsəfəsi ilə tanış oldum. Məhəmməd Əli deyirdi ki, I hated every single minute of my training, but I said, don't quit, suffer now and live the rest of your life as a champion. Mən məşqimin hər saniyəsindən, hər dəqiqəsindən zəhləm gedirdi, acığım gəlirdi, mənə çətin gəlirdi. Amma mən özümə dedim ki, indi dayanma, təslim olma. Əziyyəti indi çək və həyatının sonuna qədər çempion olaraq yaşa. We've talked about Foley's courage. The champion has plenty himself. There's no question about that. Foley down from that right hand. Oh, he gamely tried to get up. 55 seconds of the seventh round. Foley tried game. Gamely, he gave the champion the best battle. Mütləq şəkildə bir dil öyrəndiyin zaman düşüncə tərzini dəyişməlisən. Əlbəttə ki, yeni bir dil öyrənmək asan bir proses deyil. Qarşında yüzlərlə sözlər var, yeni qrammatik strukturalar var, qaydalar var, dinləmə praktikası var. İngilislər çox sürətli danışırlar və sən başa düşə bilmirsən. Yaponlar çox sürətli danışır və sənin üçün başa düşmək çətin olur. İspanlar çox sürətli danışır və sən başa düşə bilmirsən. Amma bu sənin üçün artıq problem olmamalıdır. Sənin qarşına bir çətinlik çıxırsa, sən həminki çətinliyin öhdəsindən gəlməyi bacarmalısan. Necə ki, Məhəmməd Əli deyir, əziyyəti indi çək və həyatının sonuna qədər çempion olaraq yaşa. Mən səni inandırıram ki, dostum, sən günü bugünkü gündən ingilis dilini öyrənməyə başlasan, günü bugünkü gündən ingilis dilinin üzərində işləməyə başlasan və ingilis dilində qarşına çıxan çətinlikləri ram eləsən, artıq sən həyatın sonuna qədər çempion olaraq yaşayacaqsan. 21-ci əsrdə, dijitallaşmış dövrdə ingilis dili, eyni zamanda da dil, fərqli dillər olduqca önəmlidir. Bizim şəxsi həyatımız üçün, bizim peşəkar həyatımız üçün, bizim kariyeramız üçün ingilis dili olduqca vacibdir, dostum. Buna görə qarşına çıxan çətinliklərdən qorxma. İndi əziyyətini çək, bəhrəsini sonra görərsən.